Açılış mərasimində Amerika Birləşmiş Ştatları, Meksika və Avstriya səfirliklərinin nümayəndələri, rəssamlar, sənətşünaslar və digər qonaqlar iştirak edib. Sərginin adına gəlincə bu söz, yəni qaqaş, Azərbaycan dilində qardaş sözünün qısa və əzizləyici mənasında işlədilir. Gündəlik danışıqda bu söz bir müraciət forması kimi çox istifadə olunur. Rəssamın əsərləri bu baxımdan folklora bədii təqdimat marağı ilə yanaşmanı və adi insanların gündəlik həyat tərzini əks etdirir. Ümumiyyətlə demək olar ki, rəssamın əvvəlki əsərlərində də Azərbaycan milli mentalitetinə xas olan cəhətlərə xüsusi maraq hiss olunur. Öpüş və arabeskalar qrafik işləri buna bariz nümunə sayıla bilər. Müəllif yeni ekspozisiyalarla yeni etüd formatı, kino və teatr obrazlılığı gətirir. Rəssam Azərbaycanın arxetip obrazlarını diqqət mərkəzinə çəkərək onları öz tablolarında canlandırmağa çalışır. Qeyd edək ki, Inna Kostina hazırda Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında rəngkarlıq və kino kafedrasında dərs deyir. Azərbaycan Rəssamlar İttifaqı və Kinematoqrafçılar İttifaqının üzvüdür. Bir sıra yerli və beynəlxalq müsabiqələrin laureatı və 250-dən artıq müxtəlif sərgilərin iştirakçısıdır. Kamal Yaşar, Çingiz Qəniyev, Bakı.